Vaxtınız xeyir olsun. Bu günləri sizin üçün Bakıxanov qəsəbəsində Aydın Mall Ticarət Mərkəzinin yanında. Deməli, ərazini tanıyanlar bilir, 252 nömrəli məktəbdə üzbəüz. Sultan Cabbarov küçəsində. İki otaq, orta blokda yerləşən mənzilimiz satışa çıxıb. Gəlmişəm təqdim etməyə. Mən ərazini göstərib qardaşım. Mənzilin dostlar qazı, işığı, suyu daimidir. Silik sistemi, dövlətin verdiyi silik sistemi. Gördüyünüz kimi dostlar, mənzil təmirdən yeni çıxıb, qapısı, pəncərəsi, aboyu, yəni ev noldən, sıfırdan təmir olunur, təmirdən sonra da yaşayış olunur. Dostlar, mənzilin sənədləri də tam qaydasındadır, alqı-satqı günü açarlar veriləcək. Qiyməti də başdan deyirəm, dəyərli izləyicilər, 127 min manat təqdimatımıza davam edəcək. Bura mənzilin zalıdır. Zalın ölçüləri hardasa 18 kvadrat, geniş zalı var. Yataq otağı da gördüyünüz kimi qonaq otağı olduğu kimi, zalda olduğu kimi. Hava seçimləri ağ, qapılar ağ, laminat ağ, yəni ev tam təmirli vəziyyətdədir. Müasir üslubda, zövqə uyğun təmir işləri aparır. Gizli işıqlarına kimi var. Skvazda ev dostlar, mənzilin belə deyim də pəncərəsinin biri Aydın Mola tərəf baxır. Biri də Bakıxanov Ticarət Mərkəzinə tərəf baxır. Skvazda evdə hər iki tərəfə baxışı var. Bura mənzilin pol hissəsi. Buradan qapıdan giriş hissəsidir, blokdan qapıdan giriş hissəsidir. Bura sanuzel, sanitar qovşağımızı təqdim edək. Evin təmiri dostlar həqiqətən ürək açandır, adama belə deyim də çox xoş gəlir. Nəyə görə? Aboy seçimləri, qapı seçimləri hamısı zövqə uyğundur. Amma tualetin aksesuarları yenidir. Evdə hər şey yenidir dostlar. İstifadə olmuyor, yaşayış olmuyor. Dediyim kimi tam təmirli, yeni təmirli, təmirdən sonra yaşayış olunur. Dostlar, burada xırda bir məqam var, onu qeyd edeyim. Bura mənzilimizin mətbəx hissəsi. Bura mətbəx hissəsidir. Burada yandırım hissə, eyvan hissəsidir. Eyvanın belə deyim, eyvan hissəsi iki ev layihələrində böyük olduğu üçün eyvanın bir hissəsini saxlayıb, bir hissəsini isə açıb mətbəx hissəsini böyüdülər. Mətbəx leveli buradan yığılacaq. Bu da dostlar, dediyim kimi, yəni bu hissə Aydın Mall Ticarət Mərkəzinə tərəf baxan hissədir. Minutqada əzizlər, gördüyünüz kimi balkona çıxarılır. Yəni, belə deyirlər, hamamda minutqası yox. Yəni, təhlükəsizliyi üçün çıxarılıb eyvan hissəsində yerləşdirilir. Belə deyim də dostlar, gördüyünüz kimi ev tam ideal vəziyyətdə bir evdir. Qiymət və münasibdir. Belə geniş pol hissəsi var. Yəni, təmiri yüksək səviyyədə, qiymət çox münasib. Yəni qardaşım yaxınlar, zal geniş, sistem mərkəzi, yerləşim yeri dəyərli izləyicilərim, yəni Razində, Bakıxanovda ən ideal, ən gözəl yerlərdən biri. Yerləşim yeri həqiqətən superdir. Sıxdın yoldur, məktəbdir, böyük ticarət obyektləridir, neftçilərə gedən marşrut xəttlərinin hamısı evin elədir ki, qarşısındadır. Bir addımlığında, belə deyim də, evin bir addımlığında bütün mağazalar, məktəb, bağça, infrastrukturun tam mərkəzləridir. Yəni evin yerləşim yeri həqiqətən super ideal. Qiymət də ki, dostlar, təmirsiz mənzilin qiymətinə. Əvvəl belə deyim də, qiymət başqa olur. İndi hal-hazırda ev sahibi qiymətdə əməlli başlı endirim olur. Endirim edir, yəni bizi çağırır ki, qardaşım, yəni bu evin qiyməti 127 min manatla real alıcılarımıza təklif olunur. Yəni ev sahibi tərəfdən qiymət endirilir. 127 min manat. Sənəd, pul, pasport, bütün sənədləri qaydasındadır. İpoteka ilə mənzil almaq istəyən dostlarımız da buyurub bizə müraciət edə bilərlər. Dostlar, zəngimizi gözləyirəm. Çox sağ olun videomuzu izlədiyiniz üçün. Nömrəli səhifədə var. Buyurub istənilən vaxt əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm.